Salam dostlar, bugün sizlerle trigonometrik tənliklər bölməsinin izahını paylaşacağım ve bu bölmeye ait, her düstura ait misalların etraflı izahlarını da videoda göreceksiniz. Bildiğimiz kimi trigonometride 4 esas funksiya var. Sinus x funksiyası, kosinus x, tangens x ve kotangens x. Sinus x ile başlayırıq. Birinci tənliyimiz olsun. Sinus x bərabərdir A tənliyi. Bu tənliyə iki halda baxacağıq, əziz dostlar. Birinci hal A'mız müsbət olan halda. İkinci hal isə A'mız mənfi olan halda. Əgər A'mız müsbətdirsə, bu tənliyin həlli x bərabərdir. Mənfi 1 üstü K vurulsun. Ark sinus A üstəgəl pi k olacaq. İkinci halda, əgər A mənfi ədəddirsə, tənliyin həlli x bərabərdir. Mənfi 1 üstü k üstəgəl 1 ark sinus modulda A yazacağıq burada. Üstəgəl pi k olacaq. Bu düsturların ikisini əzbər bilməlisiniz. İndi bu düsturların tətbiqinə aid misal yazacağım. Misalda görək bunu necə istifadə edirik. Birinci sualımız olsun belə. Sinus x bölünsün 2 bərabərdir. Kökdə 3 bölünsün 2 vurulsun. Tangens pi böl 6. Bu bizim tənliyimiz. Bu tənliyi görək necə həll edirik. Birinci biz burada nəyin cavabını bilirik? Tangens pi böl 6'nın bu qiyməti gətirib yerinə qoyaq. Olacaq sinus x bölünsün 2 bərabərdir. Kökdə 3 bölünsün 2 vurulsun. Tangens pi böl 6, yəni tangens 30 dərəcədə. Tangens 30 dərəcədə alır 1 bölünsün kökdə 3. Burada kökdə 3-ləri ixtisar edəcək. Qalacaq sinus x bölünsün 2 bərabərdir 2-də 1. Gördüyünüz kimi sinusun cavabını müsbət bir ədəd aldıq. Onu da istifadə edəcəyik birinci haldan. X bərabərdir, buradan yazıram, x bərabərdir mənfi 1 üstü k. Burada yazmalıyım ark sinus 2-də 1. Ark sinus 2-də 1 o demək ki, sinus 2-də 1 neçə dərəcədə alır? Biz de bilirik sinus 2-də 1-i 30 dərəcədə alır. 30 dərəcədə pi bölünsün 6 deməkdir. Üstəgəl yazırıq pi k-nı. Ha, burada x yox, x böl 2 yazmalıydım. Baxın, burada çünki x bölünsün 2 verilib. İndi biz buradan x-i tapmaq üçün hər tərəfi 2-yə vurmalıyıq. Hər tərəfi 2-yə vuran zaman, vuruqlardan birini burada vuran da bəs eləyir. 2-yə vuran zaman 2 ilə 6 ixtisar edib, burada qalacaq pi bölünsün 3. Üstəgəl 2-yə vururuq, 2 pi k. Bu bizim birinci hala ait misalın izahı. İndi keçirəm ikinci hala ait misala. İkinci hala ait misal verilibdir. Bu tənliyin həlli soruşulur. Uşaqlar sinus 3x, kosinus x çıxılsın. Kosinus 3x, sinus x. Bu bizə hansı düsturu xatırladır? Baxın, sinus alfa, kosinus beta çıxılsın. Sinus beta, kosinus alfa. Bu bizə verirdi. Sinus alfa çıxaq, beta düsturunun açılışını. Burada eyni qaydayla sinus alfanın yerində dayanıb 3x, betanın yerində dayanıb x. Sinus 3x çıx x'in açılışıdır, bərabərdir mənfi kökdə 2 bölünsün 2. Buradan alırıq sinus 2x bərabərdir mənfi kök 2 bölünsün 2. Əgər sinusun cavabı mənfi ədəddirsə, yəni a'mız sıfırdan kiçikdirsə, o zaman bu halı götürüb yazmalıyıq. Yəni x bərabərdir, daha doğrusu 2x bərabərdir mənfi 1 üstü k plus 1 yazacağıq. K plus 1 vurulsun. Aksinus modulda mənfi kökdə 2 bölünsün 2. Yəni aksinus kökdə 2 böl 2. Sinus kökdə 2 böl 2 neçə dərəcədə alır? 45 dərəcədə. 45 dərəcəni yerinə yazırıq. Pi bölünsün 4. Üstəgəl pi k. İndi biz x-i tapmalıyıq. X-i tapmaq üçün də burada hər tərəfi 2-yə böləcəm. O zaman alırıq. X bərabərdir. Mənfi 1 üstü k üstəgəl 1 vurulsun pi bölünsün 8, 2-yə bölmək məxrəci 2 dəfə artırmaq deməkdir. Üstəgəl pi k bölünsün 2. Bizim tənliyimizin həlli bu formada olacaq. İkinci tənliyimiz, düsturumuz daha doğrusu, kosinus x bərabərdir a tənliyinin həlline uyğun olacaq. Kosinus x bərabərdir a tənliyinin həlli olacaq müsbət mənfi ark kosinus a
üstecel 2 pi k. Bir de dene düsturu var. Şimdi buna ait numuneler yazar. Birinci numunemiz olsun böyle. 2 kosinus 2x beraberdir kökte 3 tənliyini həll edin deyir. Birinci biz buradan kosinus 2x'i tapaq. Bərabər olacaq kökte 3 bölünsün 2. İndi 2x'in həllərini yazmayıq. 2x bərabərdir. X'in yerində 2x olduğuna görə 2x yazıram. Müsbət mənfi arc kosinus kökte 3 bölünsün 2 yazmalıyam. Yəni kosinus kökte 3 bölünsün 2-ni neçə dərəcədə alır? 30 dərəcədə. 30 dərəcənin yerinə yazıram pi bölünsün 6 üstəgəl düsturdakı 2 pi k. Və biz burada x-i tapmaq üçün hər tərəfi 2-yə bölməliyik. Olacaq müsbət mənfi pi bölünsün 2-yə bölmək məxrəci 2 dəfə artırmaq deməkdir. Pi bölünsün 12 üstəgəl 2 pi k-nı da 2-yə bölən zaman pi k tənliyimizi nəli? Keçək ikinci nümunəmizə. İkinci nümunəmiz maraqlı bir misal. 3 kosinus kvadratı x üstəgəl 7 kosinus x üstəgəl 4 bərabərdir 0. Trigonometrik tənlikdir, amma kvadrat tənlik formasındadır. Bunu necə həll edəcəyik? Burada t əvəzləməsi eləyək. Kosinus x bərabər t olsun. O zaman olacaq 3 t kvadratı üstəgəl 7 t üstəgəl 4 bərabərdir 0. Diskriminant hesablayaq. B kvadratı çıxılsın 4 AC düsturuna görə olacaq 49 çıxılsın 4 vur 3 vurulsun 4 edəcək 48 bərabərdir 1. Diskriminant 1-dir. Onda t birimiz olacaq. Mənfi 7 üstəgəl 1 bölünsün 2 vurulsun 3. Bu cavab olacaq mənfi 1. T2-mizdə olacaq mənfi 7 çıxaq 1 bölünsün 2 vur 3 bərabərdir mənfi 8 bölünsün 6 x-çəksək mənfi 4 bölünsün 3. Yəni mənfi 1 tam 3-də 1. İndi biz nəyə t demişik? Kosinus x-ə t demişik. Kosinus x-in cavabları biz 1, 2, mənfi 1, 1 parçasında ola bilər. Bu intervalı aşmamalıdır. Mənfi 1, 1 parçasındadırsa burada mənfi 1 tam 3-də 1 kosinus kosinusa bərabər ola bilməz. Deməli, bu kənar kökdür. Götürüb biz kosinus x-i bərabər yazacaq mənfi 1-ə. O da olacaq x bərabərdir. Kosinus x mənfi 1-ə harda alır? Kosinus x mənfi 1-ə alır 180 dərəcədə. Üstəgəl dövrü 2 pi k. Bu da bizim ikinci tənliyimizin həlli. Üçüncü tənliyimiz tangens x bərabərdir. A bu tənliyin həlli x bərabərdir. Arc tangens A üstəgəl pi k. Çünki tangensin dövrü pi k-dır. Onun üçün pi k gəlirik. Və buna aid nümunə yazıram. Məsələn, belə bir misal verilibdir bizə. Tangens 5x çıxılsın tangens 2x bölünsün 1 üstəgəl tangens 5x vurulsun tangens 2x bərabərdir. Kökdə 3 tənliyini deyir, həll edin. Bu, bizə hansı düsturu xatırlatdı uşaqlar? Birinci o düsturu kənarda mən qeyd edirəm. Tangens alfa çıxaq, tangens beta bölünsün. 1 üstəgəl, tangens alfa vur tangens betanı siz toplama düsturlarından bilməlisiniz. Bu, bizə verir tangens alfa çıxaq betanı. Bunu bura tətbiq eləyəcəyik. O zaman alırıq ki, bu tangens 5x çıxılsın, 2x-in açılışı imiş. Yəni, böyük görünüş sizi çaşdırmasın. Çox rahat bir misaldır. Yəni, bizə verir tangens 3x bərabər kökdə 3. Buradan 3x bərabərdir arc. Baxın, buna getdik. Arc tangens kökdə 3, üstəgəl pi k. Arc tangens kökdə 3 nə deməkdir? Tangens kökdə 3-ü neçə dərəcədə alır deməkdir. Tangens də kökdə 3-ə alır 60 dərəcədə, yəni pi bölünsün 3-də. Pi 180-də 3-ə bölürük 60. Üstəgəl pi k. Və biz burada x-i tapmaq üçün hər tərəfi 3-ə bölməliyik. O zaman olur x bərabərdir pi böl 9. Üstəgəl pi k bölünsün 3 tənliyin həlli. 4-cü tənliyimiz kotangens x bərabər a tənliyidir. Bu tənliyin həlli olacaq x bərabərdir arc kotangens, arc kotangens a üstəgəl pi k. Buna aid bir nümunə verilibdir. Sağda burada x-i soruşur bizdən. Bu tənliyi həll etmək üçün birinci nə etməliyik? Kotangens 2x tapmalıyıq təbii ki.
Mənfi kökdə 3-ü bölməliyik mənfi 3-ə. Buradan alırıq kotanjens 2x bərabərdir. Kökdə 3 bölünsün 3. 2x bərabərdir yazmalıyıq. Ark kotanjens kökdə 3 bölünsün 3. Üstəgəl pi k. 2x bərabərdir. Ark kotanjens kökdə 3 böl 3. Yəni kotanjens kökdə 3 böl 3 neçə dərəcədə alır? Kotanjens kökdə 3 böl 3-ü alır 60 dərəcədə. Yəni pi böl 3-də. Üstəgəl pi k. X tapmaq üçün hər tərəfi 2-yə bölməliyik. 2-yə bölən zaman alırıq pi böl 6 üstəgəl pi k bölünsün 2. Keçək triqonometrik tənliklərin xüsusi hallarına. Xüsusi hallar nədir? Bu triqonometrik tənliklərin cavablarının 1-ə, 0-a, mənfi 1-ə bərabər olduğu hallar. Yəni bunların sadə cavabları var. Bir də əvvəlki hissədəki kimi mürəkkəb cavablarla işləməyəcəksiniz. Çevrənin üzərində mən göstərmişəm bütün bucaqları və x oxunun kosinus oxu, y oxunun isə sinus oxu olduğunu bilirik. Və bucaqlar sadə əqrəbin əksi istiqamətində gedir. Sinus x bərabərdir 1. Baxaq, sinus, yəni y oxu 1-i harda alır? Y oxu üzərində 1-i görürsünüz və buna neçə dərəcə uyğundur? Pi bölünsün 2, yəni 90 dərəcə. Deməli, sinus x bərabər 1 tənliyin həlli 90 dərəcə olacaq və üzərinə sinusun dövrlərin gəlməliyik. Baxın, bu çevrələr müəyyən qədər neçə dəfə istəyirsiniz? Bu çevrələri artıq sayda götürə bilərsiniz. Yenə də qiymət dəyişmir. Hər 360 dərəcədən bir təzdən gəlir, 1-ə alır. Deməli, üzərinə 360 gəlməli, onu da radiyanla ifadə etsə, 2pi deməkdir. 2pi-ni neçə dəfə istəyirsiniz gələ bilərsiniz? Ona görə 2pi k, yəni k dəfə çevrə. Bura daxildir, k daxildir, z olacaq bu tənliklərin hamısında, yəni tam ədədlər. Deməli, sinus x bərabərdir. 0 tənliyinə baxmalıyam. X bərabərdir. Sinus x 0, yəni y oxunun 0 olduğu yer. Y oxu harda 0 qiymətlərini alır? X oxunun üzərindəki bütün nöqtələrdə. X oxunun üzərindəki ilk nöqtəmiz burada 0 dərəcə. Sonra gəlir pi-də, sonra təzdən 2pi-də. Birinci qiymət 0 dərəcədir. 0 və 0-dan pi-yə qədər keçməkdən ötürü 180 dərəcə dövr edir. Yəni, bunun dövrü artıq 360 yox, 180 olacaq. 0 üstə gəl 180 yazmalıyım. 0 orada mahiyyəti yoxdur deyə yazmıram. Yazıram 180 və 180-in misilləri. Yəni, bir dənə 180, 2 180, 3 180 fərq yoxdur bunun. Qalır həmişə daxil olacaq z tam ədədlərə. Sinus x bərabərdir bir tənliyin həlli, mənfi bir tənliyin həlli daha doğrusu. Sinus x 1-i aldı 90 dərəcədə, mənfi 1-i də alacaq, mənfi 90 dərəcədə, mənfi pi böl 2-də. 3 pi bölünsün 2 yazmamız doğru olmaz burada. Çünki aksinus x bərabərdir, aksinus mənfi x daha doğrusu, bərabərdir mənfi aksinus x-ə. O zaman bura fikir verin, mən yazsam ki, əgər aksinus mənfi 1, o zaman mənfini qarşıya keçirdib yazmalısınız aksinus 1. Aksinus 1-in cavabının pi böl 2 olduğunu bilirik. Qarşısına bir dənə mənfi atırıq. Üstə gəl pi, 2 pi k. Çünki burada əgər mənfi 1-ə alıbsa, təzdən tam bir çevrə qədər, yəni 360 dərəcə dövr etməlidir ki, bu gəlir yenidən mənfi 1-ə alsın. Burada da k daxildir, z olacaq. İndi bunlara aid bir nümunə göstərəcəm sizə. Belə maraqlı bir misal verilib. Sinus x üstəgəl kökdə 3 kosinus x bərabərdir 2 kimi bir tənlik verilib. Və bu tənlikdə həm sinus, həm kosinus iştirak edir. Belə tənliklərdə çalışın, uşaqlar bir adlı funksiyaya gətirin. Yəni, ya sinus x qalsın, ya kosinus x qalsın. İndi bunu həll etmək üçün nə edəcəm? Baxın, hər tərəfi böləcəm 2-yə. Ya da vuracam 2-də 1-ə, belə deyə bilərsiniz. O zaman olacaq 2-də 1 sinus x üstəgəl 2-yə bölürəmsə, olacaq kökdə 3 bölünsün 2 kosinus x bərabərdir. Bu sağı da 2-yə bölürük, olur 1. İndi nə edəcəyik? Bu 2-də 1 ilə kökdə 3 bölünsün 2-nin yerinə sinusun, kosinusun qiymətlərini yazacaq. 2-də 1-in yerinə mən bu funksiyanın sinus funksiyasını gətirmək istədiyimə görə 2-də 1-in yerinə kosinus 60 yazmalıyam. Yəni pi bölünsün 3. Vurulsun sinus x olduğu kimi yazıram.
Burada çökdüğü 3 bölünsün içinin yerine sinüs 60 yazıram. Pi bölü 3. Bak, burada yazdığım bucaklar eyni olsun diyene birine sinüs, birine kosinüs yazdım. Kosinüs x beraberdi 1. Bu bize hansı düsturu verir? Sinüs x üstü c pi bölünsün 3 düsturunun açılışını verir. Düz değil mi? Toplama düsturlarının bize malumdur. Beraberdi 1. Ve bu da geldi. Sinüs x beraberdir 1 xüsusi halına. Buna bir tane x kimi ya da alfa kimi baksa xüsusi hal. Xüsusi halda biz x bölüs pi böl 3 beraberdir. Sinüs x beraberdir bir tənliyin həlline ne yazdıq bayağı? Yazdıq ki x beraberdir pi böl 2 üstü c 2 pi k. Bax onu yazmalıyım indi bura. X'in yerine x bölüs pi böl 3 dayanıb. Ama cevabı 1'e beraber olduğunu göre yazıram. Pi böl 2 üstü c 2 pi k. Ve x'i tapmaq için neyini məliyəm? Pi bölü 3'ü sağa keçirməliyəm. Sağa keçirdən də pi bölü 2'dən bu pi bölü 3'ü çıxmalıyam. Üzərinə dövrünü gəlməliyəm. Pi bölü 2'dən də pi bölü 3'ü çıxan zaman olacaq. X bərabərdir. Ortaq məxrəc 6. 3 pi'dən də 2 pi'ni çıxan zaman qalır pi. Pi bölü 6 üstə gəl 2 pi k. Bizim bu maraqlı tənliyimizin həlli olacaq. Növbəti kosinus x bərabərdir 1, 0 və mənfi 1 olan xüsusi halları araşdıracağıq. Kosinus x bərabərdir 1. Kosinus x oxudu. X oxun üzərində 1 tapmalıyıq. Və bu 1'i harda alır? Təbii ki 0 dərəcədə. X bərabərdir 0 dərəcə və 1 də tam bir çevre qədər dövr etməlidir ki, təzdən gəlib 1'i alsın. 0 üstə gəl. Yazmalıyım tam çevrənin dövrlərini, yəni 2 pi k'ları. Orada da 0 öz əhəmiyyətini itirir deyə x bərabər qalır 2 pi k. Təbii ki, k'mız z-lərə daxildir, yəni tam ədəddir. İndi kosinus x bərabərdir 0'a baxmalıyıq. X oxu, yəni 0 qiymətini alsın, x koordinatı. X koordinatı da y oxunun üzərindəki nöqtələrdə 0'a alır. Y oxunun üzərindəki ilk nöqtə pi bölünsün 2'dir. Yazırıq x bərabər pi böl 2. Üstəcə, baxın, bir burada 0 alır kosinus. Bir de gəlir 3 pi bölünsün 2'de. Yəni, nə qədər dövr elədi bu? 180 derece dövr etdi. Ona görə bunun dövrü olacaq. Pi k, 180 k. K daxil deyir z. Kosinus x bərabərdir. Mənfi 1'i alır. Kosinus x mənfi 1'i pi'de yazırıq. Pi üstəcə. Pi'de aldı. Sonra təzdən mənfi 1'i alması üçün yine tam bir çevre kadar dövr etməlidir. Yəni tam çevre ne deməkdir? 2 pi k kadar. Burada da k daxil deyir z. Bunu unutmuruq. Buna ait bir nümunə yazaq. Deməli, növbəti təlimimiz sistem formasında verilir. İstədim sistemlərdən də bir nümunə gətirin. Bu sisteme fikir verin. Bizim bildiyimiz adi sistemlərdəndir. Burada əks ədədlər görürsünüz. Sinus, y, müsbət. Burada da mənfi. Və biz bu sistemləri alt alta toplasaq, müsbət mənfi olan hissə gedəcək. Və qalacaq 2 kosinus x bərabərdir. Sağ tərəfləri toplasaq 2. Buradan alırıq kosinus x bərabərdir 1. Gəldi xüsusi hala. Kosinus x bərabərdir 1'i harda alırdı? 0 dərəcədə. Bir də 0 dərəcənin üstünə tam çevrələr gəlməliydi. Yəni 2 pi k'larda. Bunu artıq gətirib düsturdan qoyursunuz yerinə. İndi bura fikir verin. Əgər kosinus x 1'dirsə, onda sinus y neçə olmalıdır? Birin üstünə neçə gəlsən 1 edər? Təbii ki 0. Buradan alırıq sinus y bərabərdir 0. Bu da sinusun xüsusi halıdır. Sinus 0'ı harda alırdı? Sinus 0'ı 0 dərəcədə və 180 dərəcədə alırdı. Yəni 0'ın üstünə 180'in misillərinə pi k'ları gəlməliyik. Deməli bizim tənliklər sistemin həlli olacaq 2 pi k və pi k. Koordinat kimi birinci x'i, ikinci y'i yazmalıyıq. Ona görə birinci 2 pi k'ını yazdım. Deməli, davam edir. Tangens xüsusi hallarla. Tangens x bərabərdir. Bir çox sadə bir halda. Tangens 1 neçə dərəcədə alır? 45 dərəcədə. Yəni pi böl 4-də. Üzərinə gəlir tangensin dövrü. Pi k. Tangens kotangens də həmişə üzərinə pi k gəlinəcək. Bax, burada rahat işimiz. Tangens x bərabərdir 0 tənliyin həlinə baxaq. Tangensin açılışı nədir? Sinus x bölünsün kosinus x və bu bir kəsirdir. Kəsrin qiyməti nə vaxt 0'a bərabər olurdu? Kəsrin surəti 0'a bərabər olarsa. Yəni sinus x harda 0 olursa, tangens x də orada 0 olacaq.
Biz sinüs x'in sıfıra beraber olduğu halı araştırdık. Pi k'lar idi. Deməli tangens de elə pi k'lar da sıfıra beraber olacak. Ve geldik bura. Tangens x beraberdi. Mənfi 1. X beraber yazmalı yeməsində arctangens mənfi 1. Yəni tangens mənfi 1'i harda alır onu. Burada bir qayda qeyd eləyəcəm sizə. Arc tangens mənfi x bərabərdir mənfi arctangens x'e. Bunu unutmayaq. Yəni 1'i neçədə alır? Pi böl 4'də. Mənfi 1'i də qarşıya o mənfini veririk. Olur mənfi pi böl 4. Üstəgər pi k. İndi baxaq görək kotangens de necə olacaq. Kotangens 1'i. Kotangens de 1'i 90, 45 derecede alır. Bunu bilirik. Kotangens de tangens de. Bax, birdeki həllər çoxluğu bunun eynidir. Kotangens x beraber 0. Kotangensin açılışı kosinus x bölünsün, sinus x'dir, düzdür mü? Ve kəsrin qiyməti nə vaxt 0'a beraber olurdu? Sürət 0'a beraber olduğu zaman. Deməli, kosinus harada 0 olurdusa, kotangens de orada 0 olacaq. Ve kosinus x beraber 0 tənliyim bayaq yazdım həlli. Pi böl 2, üstə gəlsin, pi k'ydir. Demek kotangensi de eyni qayda olacaq. Ve kotangens x beraber mənfi 1. Burada tənliyin həllini yazmazdan əvvəl bu arkla olan qaydanı ark kotangens mənfi 1 tapmaq üçün biz pi'dən çıxmalıyıq. Pi çıxılsın ark kotangens 1'i. Kotangens 1'i harda alırdı? Pi bölünsün 4'də. Ve pi'dən de pi böl 4 çıxanda cevabımız kalır 3 pi böl 4. Üstüne gəlinsin pi k. Deməli biz burada harda diqqətli olmalıyıq. Mənfi 1 tangens mənfi 1'i alan zaman o mənfi qabağa keçir. 1'deki mənfi qabağa keçir. Olur mənfi pi böl 4 üstüne gəl pi k. Amma kotangens de belə deyil. Arc kotangens funksiyasında mənfi qiyməti hesablayan zaman pi'dən müsbət qiymətdə aldığı bucağı çıxıb yazmalıyıq. Baxın bu hissəni bir də buranı diqqətli olun, yaxşı yadda saxlayın. Qeyd dəftərinizə bunları qeyd edin. Dostlar, xüsusi hallara aid olan növbəti sualımızla davam edirik. Deməli, tangens 2-də 1 x vurulsun, 2 çıxılsın kosinus 2-də 1 x bərabərdir 0 verilibdir. Və hasi 0-a bərabərdir. Bilirik ki, hasi 0-a bərabər olanda nə olmalıdır? Vuruqlar ayrı-ayrı 0-a bərabər olmalıdır. Yəni götürüb tangens 2-də 1 x bərabərdir 0 tənliyini, bir də 2 çıxılsın kosinus 2-də 1 x bərabər 0 tənliyini həll etməliyik. Tangens 2-də 1 x bərabərdir 0 tənliyində 2-də 1 x bərabər olacaq. Tangens 0-a alırdı pi k-da xüsusi hallarda qeyd etdik. Və buradan x-i tapmaq üçün biz hər tərəfi 2-yə vurmalıyıq. 2-yə vuran zaman x olacaq x bərabərdir 2 pi k. Deməli bu sağ tərəfdə isə kosinus 2-də 1 x bərabər olacaq 2-yə və kosinus funksiyasının qiymətlər çoxluğu mənfi 1, 1 aralığında olduğuna görə kosinus 2-də 1 x bərabərdir heç vaxt 2-yə ola bilməz. Demək bu hissənin həlli yoxdur. Ancaq həllimiz x bərabərdir 2 pi k-dır. Yəni tənliyin yalnız bir kökü var. X bərabərdir 2 pi k. Dərsimizin sonuncu testini izah edirəm. 8 sinus x çıxılsın, 11 kosinus x bərabərdir s tənliyinin həllinin varlığı üçün s-nin ala biləcəyi ən böyük və ən kiçik tam qiymətlərin cəmini bizdən soruşur. Burada bir qayda var, o qaydanı sizin üçün mən yazım. A sinus x üstəgəl b kosinus x bərabər s kimi bir tənlik verildikdə bu ifadənin cavabı, yəni s, daxil olacaq mənfi kök altında a kvadratı üstəgəl b kvadratı, bir də müsbət kök altında a kvadratı üstəgəl b kvadratı parçasına. Ancaq bu parçada qiymətlər ala bilər. İndi bizdə a-mız neçədir? Verilən ifadədə 8, b-miz isə mənfi 11-dir. Həmin ifadədə s görək hansı ədədlərin arasındakı qiymətləri ala bilir. S daxil olacaq mənfi kök altında 8-in kvadratı üstəgəl mənfi 11-in kvadratı. Bir də parçanın digər ucu olacaq 8-in kvadratı üstəgəl mənfi 11-in kvadratı müsbət kök altında. Deməli, bu ifadəni hesablasaq, 8-in kvadratı 64, 11-in kvadratı 121, cavab eləyəcək mənfi kök altında 185.
Bu hissede edeceği çök altında 185. Ama bizə şərt verilib ki, C-miz ancaq müsbət ədədlər olmalıdır. Deməli, mənfi çökdə 185, müsbət çökdə 185 parçasından mənfi hissəni açsaq, C-miz daxil olacaq 0 çök altında 185 intervalına. Çök altında 185 də təxmini nə qədər olacaq? 13 tam nə qədərsə. 13-dən biraz böyükdür. Çünki 13-ün kvadratı 169-dur, 14-ün kvadratı artıq 196-dır. 13 ilə 14-ün arasında bir kəsr ədəddir. Demək, 0 və 13 tam tax ki yazıram, onda 6. Bu intervala düşəcək olan ən kiçik tam ədədimiz 1-dir. 1 də, ən böyük də 13-dür. 1 ilə 13-ün cəmi soruşurdu. Testimizin cavabı olacaq 14. Belə əziz dostlar, belə videolarımız davamlı olaraq kanala yüklənəcək. Əgər videolardan xəbər tutmaq istəyirsinizsə, bildirişləri açıq saxlayın və kanala abunə olun. Hələlik dostlar.